Tovuz rayonunun Əlibəyli kəndində partlayış baş verib. Hadisə kənd sakinləri 65 yaşlı Roza Tağıyeva və onun gəlini 31 yaşlı Esmirə Tağıyevanın ocaqda çörək bişirən zaman qeydə alınıb. İlkin məlumata görə köhnədən yığılan quru odunun içərisində ocağa atılan güllə partlayıb. Nəticədə onlardan biri qarın boşluğundan, digəri isə sifət nahiyəsindən xəsarət alıb. Zərər çəkənlər Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Roza Tağıyeva dərhal əməliyyata götürülüb. Xəstələrin vəziyyəti orta ağır kimi qiymətləndirilir. Saat 15 radələrində şöbəmizə Əlibəyli kənd sakini Roza Abbas qızı və onun gəlini müxtəlif dərəcəli bədən xəsarətləri ilə daxil olmuşdur. Məlum olmuşdur ki, sacda çörək bişirərkən sacın altından qalxan partlayış, od qarışıq bunlara zərər yetirmişdir. Belə ki, Roza xanımın qarının ön divarından 2-nin 3-ə ölçüsündə bir xəsarət nöqtəsi məlum olmuşdur və sonraki müayinələr göstərmişdir ki, içəridə 3 dənə xırda demək qəlpə qırıqları qalıbdır və onlar ilkin müayinədən və yardımdan sonra cərrahi şöbəyə qaldırılmışdır, əməliyyat olunmuş və hazırda xəstənin vəziyyəti stabildir, həyatı təhlükəsi yoxdur. Hadisəni hüquq mühafizə orqanları baxış keçirib. Partlayışın dəqiq təfərrüatları aparılan araşdırmalardan sonra bəlli olacaq. Şəmsistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.